Mən Zaqatala rayonundan gəlmişəm. Mənim qızım 20 ildir bu xəstəlikdən əziyyət çəkirdi. Son vaxtlar elə bir tutmaları çoxalmışdı. İranda da olmuşam, Tiflisdə də olmuşam, Moskvada da olmuşam. Axırıncı dəfə sənədləri mən İsrailə göndərdim. Hər yerdən imtina cavabı gəlirdi. Sonra məni qohumlarımızdan bir uşağı əməliyyat eləmişdi. Onlar qəhrəman doktoru məsləhət gördülər. Mən orada Bakı paytaxtdan birbaşa bu klinikaya gəldim. Qəhrəman doktor çox gözəl, bu klinikanın bütün işçiləri çox gözəl, rəhbəri çox gözəl qarşıladı. Çox sevindim. Mənim uşağım düz bir həftədir əməliyyat olunubdur. Çox xoşbəxtəm. Evladı dərmanla yaşayan ana üçün çox ağır bir şeydir. Bu cür xoşbəxtliyi bütün valideynlərə arzulayıram. Bu əməliyyat icbari tibbi sığorta ilə əmələ gəldi. Mən Masallı rayonunun bioloji təbabət klinikasının bütün rəhbərliyinə, burada işləyən bütün kollektivinə öz dərin təşəkkürümü bildirirəm. Çox xoşbəxtəm, çox gözəl hiss eləyirəm. Bugünkü gündə də mən yenidən dünyaya göz açdığıma görə qəhrəman doktora təşəkkürümü bildirirəm. Başla.